Bismillah, Əssəlamu aleykum və rahmetullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədir. Dərs 19b. 3 dəqiqəlik bu dərsimizdə biz qramatika və 26 ərəbcə dialoq öyrənəcəyik. Və dərsin sonunda Quranda təxminən 26400 dəfə təkrarlanan 82 sözü öyrənmiş olacaq. Eşit, gör, düşün, de, göstər, sev və hər şeyi birlikdə et bacarıqlarını özündə birləşdirən tipi aydan da istifadə etməyi unutmayın. Bu dərsimizdə biz sizinlə Quranda 200 dəfə təkrarlanan ində sözünüsünü əvəzliklərlə birgə öyrənəcəyik. İndə yanında, ilə və başqa mənalar verir. İndəhu onun yanında deməkdir. Gəlin birlikdə deyək. İndəhu onun yanında, indəhum onların yanında, indəkə sənin yanında, indi mənim yanımda, indəkum sizin yanınızda, indənə bizim yanımızda. Bir daha təkrar edək. İndəhu onun yanında, İndəhum onların yanında, indəkə sənin yanında, indi mənim yanımda, indəkum sizin yanınızda, indənə bizim yanımızda. İndə həmçinin varı olmaq, malik olmaq mənasında da işlənir. Belə ki, indəhu onun ilə, yəni onda var mənasındadır. Və ya indəhu qələm, qələm onunladır, yəni onun qələmi var deməkdir. İndi isə gəlin tərcümə edək. İndəhu onun varıdır. İndəhum onların varıdır, indəkə sənin varındır, indi mənim varımdır, indəkum sizin varınızdır, indənə bizim varımızdır. Bir daha təkrar edək. İndəhu onun varıdır, indəhum onların varıdır, indəkə sənin varındır, indi mənim varımdır, indəkum sizin varınızdır, indənə bizim varımızdır. İndi isə belə deyirəm. Kəm ində, nə qədər var? Burada kəm, nə qədər sual sözüdür. Məsələn, nə qədər pulum var? Mənim heç bir şeyim yoxdur. Mə indi şey. Beləliklə, indəkə sənin varındırmı demək olur. İndi isə gəlin qələm sözünü cümlədə işlədək. Həl indəhu qələm? Onun qələmi varmı? Nəam, indəhu qələm. Bəli, onun qələmi var. Gəlin birlikdə cavablayaq. Həl indəhu qələm? Nəam, indəhu qələm. Həl indəkum qələm? Nəam, indəhum qələm. Həl indəkə qələm? Nəam, indi qələm. Həl indəkum qələm? Nəam, indənə qələm. Mən indəkə, sənin kimin var, yəni yanında kim var deməkdir. Cavab olaraq deyə bilərik ki, indi sadiqi, dostum mənimlədir, dostum yanımdadır. Mə indəkə, sənin nəyin var? İndi qələm, mənim qələmim var. Həl indəkə riyal, sənin riyalın var? Mə indi riyal, mənim heç bir riyalım yoxdur. Kəm indəkə riyal, nə qədər riyalım var? Mə indi şey, mənim heç bir şeyim yoxdur və s. Yeri gəlmişkən biz artıq öyrənmişik ki, Rabbuhu onun Rəbbi və Rabbuhə onun Rəbbi. Minhu ondan, minhə ondan, anhu onunla, anhə onunla, məhu onunla, məhə onunla, indəhu onun varıdır, indəhə onun varıdır deməkdir. Bugünlük də bu qədər. Növbəti dərslərdən xəbərdar olmaq üçün YouTube-da Bəyinə kanalına abunə olaraq bildirişləri aktiv etməyi unutmayın. Vəssəlamu aleykum.